Ölkəmizdə əmək hüquqlarının qorunması istiqamətində ümumi vəziyyət necədir? Yəni ki, bildiyiniz kimi işçilərin və işə götürənlərin əmək qanunvericiliyi sahəsində əmək hüquqlarının qorunması barəsində Dövlət Əmək Fətişliyi mütəmadi olaraq nəzərdə işlərini aparır və ona həvəl olunmuşdur. Bu istiqamət üzrə ilin əvvəlindən təsdiq olunmuş nəzarət qrafikinə uyğun olaraq bu və digər sahələrdə xüsusilə bizi narahat edən sahələr ki mövcuddur. O sahələrdə birinci ön plana çəkilməklə əmək hüquqlarının qorunması sahəsində nəzarət işlərinin aparılması həyata keçirilir. Məlumat üçün deyim ki, 10 ay ərzində 7000-ə yaxın müəssisə idarə və təşkilatlarda özəl və dövlət müəssisələr olmaqla nəzarət işi aparılmışdır. Bunlardan 15 mindən yuxarı bu əmək qanunvericiliyi məsələləri üzrə hüquq pozuntuları aşkar edilmişdir. Və bu hüquq pozuntuları ilə əlaqədar olaraq 350 mindən yuxarı manatdan yuxarı, yəni ki, inzibati xətalar məcəlləsinə uyğun olaraq cərimələr tətbiq edilmişdir. Yəni bu istiqamətlər üzrə mütəmadi olaraq aparılır və mövcud qanunvericiliyə uyğun olaraq aparılmasının həyata keçirilməsi təmin edilir. Bizi narahat edən əsas məsələlərdən biri də əmək qanunvericiliyi məsələləri üzrə işçilərlə əmək müqaviləsinin bağlanması məsələsidir. Yəni ki, bu işçilərlə əmək müqaviləsinin bağlanması ölkə rəhbərinin hətta diqqətində olduğu bir məsələdir, nəzarətində olduğu bir məsələdir. Məlumat üçün deyim ki, son 6 ay ərzində əmək müqaviləsi bağlanılmamış, xüsusilə tikinti və xidmət sahələrində 40 mindən çox işçilərlə əmək müqaviləsi bağlanmışdır. İşə götürən şəxs işçinin əmək təhlükəsizliyinin təmin olmasına bir qarant verməli. Yəni bu sahədə ilə bağlı fikirlərinizi bilmək istəyirəm. Necə əməl olunur bu işlər? İşə götürənin əsas öhdəliklərindən, borclarından biri doğrudan da ki, işçilərin əməyin mühafizəsi məsələlərinin təmin edilməsidir. Bu bütün sahələrə aiddir. İstəyir xırda sahibkar olsun, istəyir böyük məsələ olsun, bu sahələrdə aparılmasına borcludur. Bu əmək məcəlləsinin 12-ci maddəsi 122-ci maddələrlə tənzimlənir və ona borcluğu həyata keçirilir. Onu da qeyd edeyim ki, doğrudan da ki, bizim apardığımız dövlət əmək fətişliyi xidmətinin apardığı əsas iş istiqamətlərindən ən böyüyü əməyin mühafizəsi məsələləri. Çünki insan faktorudur. Bu insan faktorunda, yəni ki, istehsalatda onun iştirakını sağlam və təhlükəsiz təmin etməliyik. Sağlam və təhlükəsiz nə deməkdir? O deməkdir ki, yəni ki, o işdə işə necə gəlmişdirsə elə sağlam evinə qayıtsın. Yəni ki, bu məsələlər. Bununla əlaqədar ciddi işlər aparılır. Bu işlərimizin istiqamətləri həmi işə götürənlərin əmək mühafizəsində məşğul olan işçilərinin təlimatlandırılması, öyrədilməsi. Elə misal üçün biz onu qeyd edəyək ki, keçən həftə bizim təşkil elədiyimiz tədris mərkəzlərində Nazirliyin özünün belə bir tədris mərkəzi var. Və orada 25 nəfərdən yuxarı işə götürənlərin nümayəndəsinin əməyin mühafizəsi məsələləri üzrə olan mütəxəssislərinin həftəlik seminar keçirilmiş və onlara müvafiq sənədlər təqdim edilmişdir. Bu işlər davam etdirilir. Yəni ki, biz onu hazırlayırıq bu məsələlərdə. O cümlədən biz özümüzün də apardığımız bütün təbliğatlarda, seminarlarda bu məsələdən qabardıq. Yəni ki, onun əhəmiyyətinin çatdırılması və bunun azaldılması böyük məsələlərdən biridir. Bu istehsalatda baş vermiş bədbəxt hadisələrin azaldılması istiqamətində ciddi məqsədlər qoymuşdu qabağımıza ki, bu məsələlər həll olunsun. O, bir sadə misalla desək, əgər 10 ay ərzində, keçən ildə 217 halda istehsalatda baş vermiş bədbəxt hadisəsi olmuşdursa, bu 10 ayda, bu ildə isə bu 170-ə çatmışdır, 170 olmuşdur. Yəni, fikir verir, fərqli məsələlər üzrə həllini tanmışdır. Məsələn, onlardan o halda 217 nəfərdə istehsalda baş vermiş bədbəxt hadisələrdən 83 hal üzrə ölümlə nəticələnmişdirsə bu məsələlər. Məsələn, bu bizim 10 ay ərzində, 2012-ci ildə bu 66 hal üzrə müşahidə olunur. Məsələ odur ki, bizim həmin nəzəri
onların apardığımız işlere, həm təbliğatlar, həm də ki, nəzarət sistemində həyata keçirilir. Məlumat üçün bütün işə götürənləri məlumatlandırmaq istəyirik. Hər fürsətdən, elə bugünkü fürsətdən istifadə edirik ki, onlar əməyin mühafizəsi və təhlükəsizlik məsələlərində ciddi məsuliyyət daşıyırlar. Sadəcə İnzibatlar Xətalar Məcəlləsinin müvafiq maddəsində, 55-ci maddəsində açıqca göstərilir ki, işə götürən sağlam və təhlükəsiz əmək şəraiti yaratmırsa, bu ilə özü haradasa 1500-ə yaxın manatla cərimə olunmağa, yəni ki, göstərilib var. Bunu biz o qədər də marağında deyirik ki, hər işə götürənin, yəni ki, cərimə metodu ilə inzibati qaydada biz onları təbliğ edirik. O qayda deyirik ki, yəni ki, bunlar həmi başa düşsünlər işlərini, həmi bulan aparılması. O nöqtəyi nəzərdən də işə götürənlərə sərf eləmir ki, bunların istehsalatda baş vermiş bədbəx hadisələrin əsasında işçilərə xəsarət aldıqda, birbaşa onların özlərinə ziyandır, yəni mənfəətə ziyandır, istehsalın dayanmasına ziyandır və s. Bu sahədə işimiz ciddidir və davam edir. Əsasən işə götürülən şəxslər arasında soruğu keçirsək, əksəriyyəti bir mənalı şəkildə deyir ki, hüququmu bilmir. Yəni, bu mövcud problem nə ilə əlaqədədir? Çox zənglər olur bizə, şikayətlər olur. Sadəcə deyir, işləmişəm, əməyəkimi bilmir. Çox zənglər belə var. O dəvə soruşursan, bir məlumat üçün deyim ki, yəni ki, ola bilsin ki, bu hamı üçün sərfəli bir məsələ olsun. İlkin olaraq iki işə qəbul olarkən, işə cəlb edilərkən, onun rəsmiləşdirilməsi hissəsini həyata keçirmək lazımdır. Bu rəsmiləşdirmə olmursa, yəni əmək müqaviləsi yoxdursa, təsəvvür edin, elə hallar olur ki, bizdə iki, bir ildə işləyib, iki ildə işləyib, rəsmiləşdirilməmiş halda deyil. Yəni, rəsmiləşdirilməyib, əmək müqaviləsi yoxdur. Və sabahki günü bir hadisə baş verdikdə, bədbəx hadisə olduqda və yaxud da ki, neysə digər hallarda buna lazım olduqda, işə götürən deyir, tanımıram səni. Və iki də bunu sübut eləməyə eləyə bilmir və bizə müraciət edir. Biz təsəvvür edin, bu işə götürən deyir, tanımıram, belə bir içim yoxdur. İki deyir, işləmişəm burada var və bunun ətrafında olan içilər də işlərinin qorxusundan, tutaq ki, təhlükəsi ola bilər, kimsə deyər ki, görmüşəm burada, burada işləyib filan beş məkən, ondan çəkinərək, məlumat verməmək xatirinə biz onu sübut edə bilmirik ki, yəni ki, burada bu içi var, işləyib və s. və s. Yəni, bu içilərə bir mənalı olaraq deyirik ki, siz əgər şifahi razılaşmayla işə götürənlə münasibətlərə girirsinizsə, bu məsuliyyət öz üzərinizdə qalır. Yəni, işə götürənlə ikisi də bir yerdə məsuliyyəti pozur, qanunu pozur və özü onu təşkil edir. Bu halda, yəni, dövlət əmək fətişliyi və ya dövlət sizin arxanızda dayana bilmir. O halda dayanır ki, yəni, yox, qanunvericidə boşluqlar yoxdur. O halda dayanır ki, biz bunları tövsiyə edirik ki, məhkəmə qaydasında bu məsələlər həll edilsin. Ancaq məhkəməyə qədər də axı dövlət tərəfindən yaradılmış belə bir xidmət var, dövlət əmək vətiş xidməti. Əgər onda əmək müqaviləsi olarsa, o halda biz bəli, o məsələlərə baxırıq, araşdırırıq və onun təminatının həyata keçirilməsi, hüquqların qorunması sayəsində ciddi işlər aparırıq. Yenə deyirəm ki, işçilər bir mənalı olaraq əmək münasibətləri qurduqda mütləq əmək müqaviləsi bağlanması. İlk hüququ normativ sənəddir. Bu nədir yaxı əmək müqaviləsi? Hər iki tərəfin götürdüyü öhdəliklərdir. Mən sənə nə qədər pul verəcəm, nə qədər işləyəcəksən və digər hallarda hansı yerdə işləyəcəksən, hansı vəzifədə işləyəcəksən, hansı həcmlər işi görəcəksən. Yəni ki, o mübahisəni hallarda biz istinad edəcəyik ki, bu əmək müqaviləsinə ki, yəni ki, əmək müqaviləsində göstərdiyi hüquqları biz qoruyuruq. Yəni ki, o biz əvvəl olmuş məsələdir. Bu olmayanda əmək müqaviləsi çətinlikdir, onun sübut olunması çox çətinlikdir, aparıb çıxarır. Ümumiyyətcə, ölkəmizdə sosial-iqtisadi inkişaf yönələn dövlət proqramları uğurla icra olunmaqdadır. Yəni, bu proqramlar çərçivəsində Respublikamızın hər yerində tikinti quruculuq işləri edir. Amma düşündürən bir məsələ var ki, bu tikinti sektorunda hər zaman bədbəxt hadisələr baş verir. Tikinti sektorunda çalışanların əmək hüquqları pozulur. Yəni, biz də bilmək istəyirdik ki, siz ümumi vəziyyəti necə dəyərləndirsiniz? Tikinti sektorunda əmək mühafizəsi,
çinti sektöründə əmək hüquqlarının qorunması. Düzdür. Bu məsələlərlə, yəni ki, istehsalatın, iqtisadiyyatın bütün sahələrinin xüsusi olaraq tikinti sahəsində və mən deyərdim xidmət sahəsində əmək hüquqlarının qorunması digər sahələrin nisbətən, yəni ki, bizi də narahat edən məsələlərdən biridir. Tikinti sahəsində mən bəyat edim, qeyd elədim ki, orada bəli, əksər istehsalatda baş vermiş hadisələr bu tikinti sahəsində xüsusilə çoxdur. Geniş aspektdən yanaşır. Bəli, yəni ki, bu çoxdur. Yəni ki, burada niyə iminli biz bu tikinti sahəsində bu qədər hadisələr baş verir? Birincisi, bu, yenə deyirəm, əmək məcəlləsində yanaşsaq, onun müvafiq maddələri ilə, müvafiq normativ aktlarla, tələbləri ilə çox geniş verilir, kifayət qədər var. Lakin bunlar yerlərdə necə yerinə yetirilir və nə əməl olunur və s. Biz o istehsalatda baş vermiş bədbəxt hadisələrin təhlili zamanı, yəni bunlara yanaşma zamanı, görürük ki, bunların çoxu bu səbəblər nədən əmələ gəlir, aydınlaşdırılarkən əksər hündürlükdən yıxılmalar, əksər hissələri. Fərdi və mühafizə vasitələrindən, fərdi və kollektiv mühafizə vasitələrindən, tutaq ki, kaskası olmalıdır onun, əlcəkləri olmalıdır, kəmərləri olmalıdır hündürlükə bağlanması. Çox zamanlar bunlar işə götürənlər tərəfindən və nəzarətin zəif olması. Mən onu da deyim ki, bizdə nisbətən, digər sahələrə nisbətən bu sahədə istehsalatda baş vermiş bədbəxtin çoxluğu elə iqtisadiyyatımızın bu sahədəki çoxluğudur. Yəni ki, maşallah hər yerə baxsan respublikamızda tikinti işləri gedir. Və bura cəlb olmuş işçilər də kifayət qədərdir. Və cəlb olmuş işçilər doğrudan mı ilkin təlimatlarını əməyin mühafizəsi sahəsində alırlar və almırlar? Bu istiqamətdə də məsələ. Ona görə həm işin həcminin çox olması respublikada, tikinti ilə əlaqədar olaraq. İkinci, bu sahəyə cəlb olmuş fəhlərin kifayət qədər əməyin mühafizəsi təlimatlandırılması ilə təlimatlandırılmaması bu halları və onların hazırlıqlı səviyyədə olmamasıdır. Siz təsəvvür edin, bayaq çəkdiyim misalda, keçən ildəki ilə bu ildəki xeyli fərqi var istehsalatda baş vermiş bədbəxt hadisələrlə əlaqədar olaraq. 217 hara, misal üçün 170 hara. Yəni ki, xeyli bir ildə təsəvvür edin, inanın, biz əgər orada bir içinin həyatını xilas edə biliriksə, bu biz üçün böyük işdir, çünki böyük məsələdir. Halbuki 217 halda baş vermiş bədbəxt hadisə keçən ildə 10 ay ərzində, eyni zamanda bu ildə, yəni 170-ə çatdırılmış bir rəqəmdir. Biz nəyin ki, tikintidə xüsusilə ona görə aparılır ki, burada təhlükə çoxdur. Təhlükə çoxdur. Yəni ki, əgər digər hallarda istehsalatda baş vermiş nəticəsində xəsarət alırsa, tutar ki, xəsarət alırsa, müəyyən bədən üzvədə xəsarət alırsa, amma tikintidə çox hallarda ölümlə nəticələnir. Çünki bunlarla çəpərləmə sistemi onların kənarlarında, qoruyucular, digər nişanlar, digər məsələn daxili normativlər hansı ki tələb olunur burada, hansı səviyyədə olmasıdır. Siz özünüz müşahidə edərsiniz, bir neçə il bundan qabaq tikintilərlə aparılan kənardan baxanda necədir, indi necədir? Sadəyini görürsən ki, hamısı fərdi mühafizə vasitələrindən istifadə edir, geyiniblər, nisbətən düzdür. Hamısında olmasa biz çalışırıq ki, bunları yəni ki, çatdıraq bu məsələlərə. Düzdür, o hallarda bəzi yerlərdə görürsən, kim özü, kim mən istəyir, məsələn, bunu geymək istəmir. Və yaxud da ki, əlcəkləri örtülməlçək, yəni ki, o alət və istehsal vasitələrindən tutarkən çox rahat deyil, mən əl açıq işləmək istəyirəm. Yəni, bu məsələlərdə həm işə götürən, həm iki, həm dövlət tərəfindən nəzarətin gücləndirilməsi bu məsələlərin oradan qaldırmasına çox böyük əhəmiyyət verir. Əmək qanunverici çərçivəsində əmək hüquqlarını pozan şəxslərə qarşı hansı tədbirlər görülür? Bəli, görülür. Mən yenə onu demək istərdim ki, son 10 ay ərzində Dövlət Əmək Fətişliyi Xidmətinin apardığı nəzarət işləri, ümumiyyətlə apardığı işlər nəticəsində 150 mindən yuxarı, 15 mindən daha yuxarı
hukuk bozuntuları aşkar edilmiştir. Bu verdiği generallarda, işe götürenler tarafından. Bu hukuk bozuntuları 350 minden, min manattan çok cerm edilmişti işe götürenler. Bu az rakamlar değil. Yani ki bunlar. Təkcə bu cərmə ilə biz, yəni ki, onu cərmə, cəzalandırma, təbliğ edilmək ilə məsələ bitmir. Ona ola bilsin, o qədər də göstərişlər verilib, o qədər də onun başa salınır, müddət verilib. Yəni göstəriş nə deməkdir? Aşkarladığın nöqsanımızı. Görürük ki, bu doğrudan da ki, dəfələrlə təkrar onlara qanun pozuntusuna yol verirsə, bəzi cərmələr tətbiq olunur. İlkin olaraq çalışırıq ki, o qədər də cərmə tətbiq eləməyək, göstərişimizi verək. Bunu izahatını aparaq vəsəl vəsəl. Görürsən ki, yox, bu təkrarən belə bir məsələlərə girişir də cərmələr tətbiq olunur. Yenə deyirəm, 7 minə yaxın müəssisə idarə və təşkilatlarda 10 ay ərzində nəzarət işi aparmışdırsa, bu nəzarət işinin əsas məqsədlərindən məqsəd o deyil ki, müəssisəni cəzalandırasın, tədbir verəsin vəsəl. Orada qanun pozunu aşkarı olunsun, çıxarılsın vəsəl. Ölkəmizin beynəlxalq imici ildən ilə yüksəlir. Yəni, ölkədə həyata keçirilən sosial-iqtisadi inkişaf proqramları artıq beynəlxalq dəstəyini qazanıbdır. Yəni, bu nöqtəyə nəzərdən xarici vətəndaşlar Azərbaycanda işləməyə üstünlük verirlər, neft ölkəsi kimi baxırlar. Yəni, gəlirlər vətənə, Azərbaycana gəlirlər. Burada işə götürülən şəxslər onları müəyyən işlərə cəlb edirlər. Və həmin vaxtı müəyyən olunmuş faktdır ki, onların hüquqları pozulur. Əcnəbi işçilərin mi? Bəli, əcnəbi işçilərin hüquqları pozulur. Yəni, onların hüquqlarının qorunması istiqamətində hansı işlər görülür? Yəni, ümumi vəziyyət necədir? Dövlət Əmək Hüquqat İşliyi xidməti doğrudan da ki, yerində durub sayan təşkilat deyil. Bütün Avropa, aparıcı dövlətlərin, aparıcı nüfuzlu təşkilatların təcrübəsini daimi olaraq özündə tətbiq edən, inkişaf elətdirən bir təşkilatdır. Digər layihələrlə, Dünya Bankı ilə, digər başqa aparıcı təşkilatlarla, dairələrlə işini daimi təkmilləşdirir. Öz işçilərini imkan daxilində aparıcı dövlətlərin təcrübə edilməsini göndərir və onları qəbul edir və s. Yəni ki, bu doğrudan bu istiqamət çox qüvvətli gedir. Siz dediyiniz kimi, əcnəbi işçilərin, vətəndaşlığı olmayan əcnəbi işçilərin işə cəlb olunmasında mövcud qanunvericiliklər. Biz heç bir ayrı seçkilik qoymuruq. Yəni qanunvericilikdə yoxdur ki, yəni ki, cəlb olunsun və s. və s. Və ya fikir verdinizmi, biz sadalayanda ki, öz vətəndaşlarımızın əmək hüquqlarının qorunmasında olan nöqsanlar, belə eyni ilə bəzi hallarda da əcnəbilərə də şamil olunub, olur. Hətta ancaq onu da hələ biz biraz narazıyıq ki, bir sıra hallarda əcnəbi, yəni ki, xarici şirkətlərdə çalışan əcnəbi işçilərə verilən əmək haqqının yüksək olması məsələsidir bizim vətəndaşlara nisbətən. O halda biz cəlb olunmuş əcnəbi işçilərlə və yaxud da öz işçilərlə heç bir fərq qoymadan, yəni qanunvericilik buna imkan verilir. Eyni bərabər səviyyədə, sahada eyni, vaxtı eyni, istirahatı eyni, məzuniyyət hüquqları eyni, onlara olan digər tələblər eyni qaydada, eyni norma qaydalarla tətbiq olunur. Düzdür, o araşdırmalar zamanı daxil olan şikayətlər arasında bəli, Dövlət Əmək Fətişliyi xidməti əcnəbilərdən də daxil olmuş məsələlər araşdırır. Onlara da kömək göstərir. Əmək hüquqlarının pozulduğu hallarda bizim vətəndaşlar kimi onlara da kömək göstərilir. Əmək hüquqlarının pozulması ilə bağlı, istər əmək hüquqlarının pozulması olsun, istərsə də bu sahədə vətəndaşların maarifləndirilməsi ilə bağlı olsun. Yəni, bu sahədə kütləvi informasiya vasitələrinin üzərinə böyük məsuliyyət düşür vətəndaşların maarifləndirilməsi ilə bağlı. Siz necə dəyərləndirsiniz? Kütləvi informasiya vasitələrinin bu sahədə gördüyü işləri necə dəyərləndirsiniz? Çox yaxşı sualdır. Mən bayaq dediyim kimi, yəni qeyd elədiyimiz kimi, bax, nəyi deyək? Sadəcə olaraq işçilərdən söhbət gedir. Yaxşı təhsil olmayan və s. işçilər şansı ki, bunlar çalışırlar, işləyirlər və bunlar səhər-səhər, tutaq ki, gündəlik olaraq çörək yediyi kimi səhər-səhər. Bilməlidirlər ki, işə girərkən ilkin olaraq bu müqavilə bağlanmalıdır. Təbliğat nöqtəyi nəzərdə. Əgər bu doğrudan da aparılmırsa,
Bu yani içini tekçe günahı yok siz diyen kimi kütlevi informasyon vasitelerinin ile bizim özümüzün veya da diğer hallarda cemiyetin özünün yani ki bu sahada apardığı bütün təbliğatlarla əlaqədar olur. Mən çox şad olardım. Düzdür, son zamanlar hiss edirsiniz ki, bu təbliğatlar gelir və kütləvi informasiya vasitələrində də bu işıqlandırılır, ətraflı işıq, çalışılır, ətraflı işıqlandırılsın və kifayət qədər yoxdur. Kütləvi informasiya vasitələrində kifayət qədər bu sahaya ayrılan yer yoxdur.